Xəbər verdiyimiz kimi xalq artisti Alim Qasımovun evindən oğurluq etməkdə ittiham olunan kürəkəni Elnur Mövlanov həbs edilib. Qeyd edək ki, Modern Az saytının əməkdaşı Alim Qasımovla əlaqə saxlayaraq hadisə ilə bağlı münasibət öyrənməyə çalışıb. Xalq artisti bunun ailə məsələsi olduğunu deyib. Bu məsələ haqqında nə hə, nə də yox deyirəm. Heç kəs ailə həyatımıza qarışmasın, deyə xalq artisti bildirib. Xatırladaq ki, Alim Qasımovun qızı Fərqanə Qasımovanın həyat yoldaşı Elnur Mövlanov oğurluqda təqsirləndirilib. Belə ki, Elnur Mövlanov Alim Qasımovun evindən qızıl ziynət əşyaları və pul oğurlamaqda ittiham olunur. Zərər çəkmiş qismində tanınan şəxslər xalq artistinin həyat yoldaşı Tamila Aslanova və qohumu Rəşadət Fərzəliyevdir. Qeyd edək ki, Fərqanə Qasımova bir neçə il bundan əvvəl rəsmi olmasa da həyat yoldaşından ayrılıb.